Aparıcı, Rövşane, Ağaşəhr qızı, səhər-səhər bir düşündə əməkdar artist Könül Kərimovanın fotosessiyasını müzakirə edir. Dig az, axşam aza, binadən xəbər verir ki, aparıcı müğənninin Photoshop'dan istifadə etməsi tənqid edilir. Yaraşıqlı xanımdır. Ətli canlı olmasının marağı var. Şəkildə açıq aşkar görünür ki, Photoshop'dan qapı da əyilir. Qəşəng ifasıdır. Amma Photoshop nəyə lazımdır?